Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatində xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı 4 dəfə prezidentliyə namizəd Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Hafiz bəy ilə ölkə gündəmini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Hafiz bəy, xoş gəlmişsiniz. Sağ olun, xoş gəlmişsiniz. Əslində, sualım, ilk sualım başqa olacaqdı. Elə indicə xəbər tutdum ki, tədbiriniz keçirilib Müasir Müsavat Partiyasının və tədbirdə ölkə başçısını fəxri sədr seçmişsiniz. Xahiş edin, bu barədə bir məlumat verərdiniz. Bəli, bugün bizim partiyamızın mərkəzi qərargahında partiyanın siyasi şurasının İclası keçirildi. Siyasi şurada rayon şəhər təşkilatlarının sədrləri, qadınlar təşkilatı, gənclər təşkilatı və ağsaqqallar şurasının üzvləri iştirak edirdilər və 76 üzvdən siyasi şuranın 74-ü iştirak edirdi və ölkədəki ictimai-siyasi vəziyyət, Dağlıq Qarabağ ətrafında yaranmış vəziyyət və bugün bütün ölkə prezidentinə qarşı xaricdən, daxildən olan təzyiqlər, söyüşlər, ədalətsiz mövqeylər geniş şəkildə müzakirə edildi. Və biz belə bir partiyanın rayon şəhər təşkilatları belə bir təşkili tələbi ilə qərar qəbul edildi ki, ölkədə prezidentin haqsız yerə belə deyək, ədalətsizcəsinə tənqid olunması, onun ailəsinin üzvlərinə qarşı xaricdən, qərbdən, Avropadan, daxildən və daxildən, hakimiyyət daxilindən, qərbdən yayılan telekanallara məlumat verilməsi tam faktlarla bizdə var, sübut olunması geniş şəkildə müzakirə olundu. Belə bir qərar gəlindi ki, rayon təşkilatlarının, siyasi şura üzvlərinin təklif tələbi ilə ki, artıq biz bu cür vəziyyətə dözmək olmaz. Ölkənin belə deyək, təhlükəsizliyi tam belə deyək, ideoloji baxımdan tam təmin olunmadığına görə məcburiyyət qarşısında qaldıq ki, ölkə prezidentinə olan təzyiqlərin qarşısında olmağa, ona yönəlmiş o böhtancı söyüşlərin, olmazın sözlərinin deyilməsinin qarşısında olmaqdan ötəri biz bu yöndə ciddi addım ataq. Yəni, misal, bu dövlətdir. Prezident dövlətin atributudur. Bu dövləti biz qorumaqdan ötəri birinci onun prezidentini qorumalıyıq. Amma gəlin görək, biz bunu eləyə bilirikmi? Eləyə bilmirik. Ona görə ki, hakimiyyətin öz daxilində çox ciddi qruplaşmalar ölkə prezidentinə qarşı böyük xəyanətlərə yol verir və onlar olmazın məlumatlarını xaricdə maliyyələşdirdikləri telekanallara ötürürlər. Açıq, mən sizə deyim ki, xaricdə Avropadan, qərbdən yayılan telekanalların hamısının başında Azərbaycan hakimiyyətinin daxilində olan məmurlar durur. Bu da niyə belədir? Niyə belədir? Bunu açıqlayayım. Sonra nəyə görə biz ölkə prezidentini bugün Müasir Müsavat Partiyası özünün fəxri sədri seçdi? Nəyə görə? Nəyə görə söhbəti çıxır ortaya? Bilirsiniz necədir? Bugün Azərbaycanda elə bir şərait yaradılıb ki, ölkə prezidenti ciddi islahatlar aparmaq ərəfəsində olarkən Azərbaycana istər-istəmək qarşılıq yaratmaq cəhd edirlər. Biz bunun nümunəsini gördük bir neçə il bundan öncə. Füzuli rayonunda, Şabranda, Qubada olan məsələlərdə, axırda yoxlamalar nəticələrində istintaqdə nə çıxdı ortaya? Deməli, gördünüz Füzuli rayonunda icra nümayəndəsinin rəhbərliyi olmuşdu, Şabranda polis işçilərinin iştirakı ilə və Qubada da həmçinin rayonun, belə deyək, hakimiyyətin daxilində olan insanların əlinin gəldi uzantısı çıxdı orada. Biz bunun ayrı dəfələrlə görmüşük. İndi də ölkə prezidenti Qağlıq Qarabağ məsələsində ciddi danışıqlar gedir. Çox ciddi danışıqlar gedir. Dağlıq Qarabağın Azərbaycanın ərazilərini, bütövlüyünü, Azərbaycan torpaqlarının qaytarılması və yaxud da qaytarılması da güc yolundan prezidentin alması məsələsi çox ciddi şəkildə beynəlxalq aləmdə müzakirə olunur və bu ərəfədə artıq başlayırlar qərbdən, Avropadan yayılan telekanallar və islahatların başlanma ərəfəsində Azərbaycan hakimiyyətinin daxilində özlərinə uyğun qurduqları radikal qüvvələri fəallaşdırırlar ki, mitinqlərə başlayın, ölkədə çevriliş eləyin, özünüz görürsünüz, qərbdən yayılan, Avropadan yayılan telekanallarda bir payız axşamı məsələsini ortaya qoyurlar ki, birdən çıxsınlar və son günlər də bunların işarətləri görür. Bunu nəzərə alan müasir müsavatçılar belə bir qərar gəldilər ki, artıq ölkə prezidenti Cənab İlham Əliyevi Müasir Müsavat Partiyasına fəxri sədri seçilsin. Və biz bunu partiyanın siyasi şurasının yeddili ilə qəbul etdiyi bir qərardır. Bugündən ölkə prezidenti Müasir Müsavat Partiyasının fəxri sədridir. Və mən buradan üzümü tutub İlham Əliyevi sevərlərə, dövləti sevərlərə müraciət edirəm. O cümlədən 91-lər də mənim yanıma gəlib gedirsiniz. Sizlərə də deyirəm, gəlin, kim sevirsə İlham Əliyevi, onun qorunması, onun şəxsən özünün belə deyək,
ölkə ictimaiyyəti arasında olan o nüfuzunun qorunub saxlanmasında kimin xidməti varsa, bu üçün müasir Müsavat Partiyasına yazır. Yəni, biz bunları nəzərə alaraq bu addım atmışıq və sizə deyim ki, bundan sonra da bu yöndə çox ciddi addımlar atacaq. Biz onun qorunmasını, bu elə belə rəmzi bir söz deyil, elə söz gəlişi deyil. Və biz belə bir qərar qəbulləmişik və məxfi qərarlarımız da var, onları aşmaq istəmirəm. Biz özümüz bu işlərlə məşğul olacaq. Bu, təbii, hüquq-mühafizə orqanları da məşğul olmur. Olmurlar. Məsələn, bu günlərdə özünüz görürsünüz, Şəhidlər Xiyabanında bir rayon işğalının il dönümündə partiya sədrinin biri ölkə prezidentinin ünvanına çox ləyaqətsiz fikirlər işlədir. Yaxşı, ölkə prezidentinin konstitusiyaya verilən hüquqları var da. Bunun qorunması var, buna şər böhtan atması var. Biri var tənqid, tənqid elə. Biri var təhqir. Siz hansı partiya sədrindəsiniz? Mən istəmirəm. İndi axşam atanınızı görürsünüz. İndi istəyirlər ki, bir hərəkət yaradıqlar, onun sədri olsun. Axşam atanında Londondan yayılan telekanallarda çox belə paposla danışırlar. Amma bunun oğlunu araşdıranda böyük nazirlərin birində bir şöbənin müdürüdür. Bizdə çox belə də üzr istəyirəm. Mən bəzən bu həqiqətləri deyirəm. Ona görə də mənə böyük baskılar var. Məsələn, bu baskıların qabağında duruş gətirmək də mənim üçün çox ağırdır. Bir deyil, iki deyil, üç deyil. Bu bir çetedir, korrupsiya bulaşmış bir dəstədir. Və prezidentin pullarının hesabına, bu dövlətin pullarının hesabına, prezidentin bir humanistindən istifadə edib milyardlar qazanırlar. İndi o milyardları, belə deyək, aradan çıxartmaqdan ötəri, xaricdə gizlədirlər onsudakı. Nə qədər lazımdır? Mən bu günlərdə bunu qoymana keçim. Avropa dövlətlərində səfərim var idi. Çox şeylər mənə göstəriblər. Zaman çatsa, vaxtım çatsa, sizləri, siz jurnalistlər aparıb, orada onları çəkdirib göstərəcək. Bunun müqabilində bunlar istəyirlər ki, ölkədə qarışıq salsınlar, çaxnaşma salsınlar. Siz təsəvvür edin, necə olur ki, Şəhidlər Xiyabanı, yaxşıdır, xaricdə əlləri çatmır da, belə deyək. Xaricdə dövlət başçısına təhqir edənləri, ona belə deyək, böhtan atanları, onun ailəsində böhtan atanlara əlimiz çatmır. Çatır. Birinci oranın səfirləri ölübdür, yoxdur. Mən dəfələrlə demişəm. 4 dənə dövlətdə də. Bizim Fransada səfirimiz var. Fransada Əşşəşvət Arəsinin rəisi var. Londonda da var. Almaniyada da var. Digər dövlətlərdə də var. Yaxşı, bunlar birləşib o dövlətlərdə bu uşaqlarla, onlar da bizim evlat. Onlarla bir danışıq aparmaq olmaz mı? Olar. Onlara həqiqəti demək olmaz mı? Olar. Amma bunlar onlarla məşğuldur. Nə ilə məşğuldurlar? Biz bunları da öz ölkəmizə götürürük. Biz bunlarla da məşğuluq. Amma bəs Bakıda ölkə prezidentini təhqir edən insanların niyə haqqında cəza tədbiri görülmür? Məsələn, çağırım, soruşum ki, axı sən birinci oğlum böyük bir vəzifədədir. Yaxşı, oradan ona deməlidirlər ki, nədən bizim çörəyimizi yersiniz, bu nə hoqqada çıxarırsınız? Bu nə hoqqada çıxarırsınız? Bu bir. İkinci, digər məmurların yanında o söyüş söydürən kampaniyanın başında duranlar var. Bunlar bilmirə, bu dövlət başçısına dostdurlar yoxsa düşmandır. Mən belə düşünürəm, düşmandır. Məsələn, İmişlidə bilirsiniz ki, bizim Atamgilləyəmiz oğlu Bilyam Hacıyev icra başçısı. Orada deməli, bir Salih adlı deməli, insan şey var, adı nədir, Sox Zavodunun müdürüdür. Sox Zavodunun müdürü olubdur. Həm də Qostandartın regional şöbəsinin müdürü olubdur. Siz inanırsınız ki, bu adam o qədər harınlaşıb ki, ölkə prezidentinə qarşı söhür. Yaxşı, bunu mən televizorda demişəm. Mən məsuliyyət daşıyıb, deyirəm bunu. Bir soruşan yoxdur, cavab səcəyib. O, kimin yan da soyubdur. Çox maraqlı məsələdir. Yaxşı, xaricdəkilər əlimiz çatmadıq. Dən doğru, o gündə 100 dəfə namusun andı sənə əlimiz çatmır. O, birisi tərəfə əlimiz çatmır, böyütən atırlar. Yaxşı, dəs buradakılara. Və Şəhidlər Xiyabanında bu ölkə prezidentinə ünvanına, bunun ailəsinin ünvanına təhqirəmiz fikirlər işlədənlərə niyə cavab verilmir? Mən ölkə prokuroru, hörmətli Cakir müəllimə dəfələrlə xahiş eləmişəm, yazmışam rəsmi şəkildə. Qardaş, bu prezidentin hüquqlarını müdafiə eləməliyik də, konstitusiyayla buna verilən hüquqdur. Bir 2023-ə, 2025-ə qədər, 2030-a qədər həmin İlham Əliyev qardaşıdır, ondan sonra Hafiz Hacıyev olacaq, mən də elə qoruyaşdınız. Deməli, siz heç kimi qorumayaşdınız. Ona görə də mən dediyim odur ki, bunlar buna tədbir görmürlər. Görmürlərsə, biz müasir Müsavat Partiyası olaraq bu missiyanı özlərimizə götürürük. İdeoloji baxımdan özlərimizə götürürük. Düzdür, təbii, mən bugündən sonra daha böyük baskılar olacaq mənə qarşı, daha böyük təhqirlər olacaq. İndi bəzən o küçə uşaqları, küçə müxalifəti, indi öz trollarını mənim haqqımda nələr yazdırırlar, nələr söyüşlər yazdırırlar. İndi mən o səviyyəyə inməyəcəm. İndi onlar Tiflisli prospektində gedib nə qələt illər eləsinlər. Mən bunları demirəm. İndi biri də gedib indi başqa yerdə Vaşinqtonda Azərbaycanın əleyhinə hansı tədbirləri keçirsin. Təbii, ermənilərdən qohum olanların aqibəti budur. Ad çəkmirəm. Ad çəkmirəm özlərimlər. Amma bunlara maliyyələşdirən, şirinləşdirən kimlərdir? Yer illana zəhər verən kəhtdən kələdir. O kəhtdən kələlər hakimiyyətin daxilindəkilərdir. Biz bunları nəzərə alaraq çox böyük bir missiyanı,
böyük bir missiyanı üzərimizə götürmüşük və prezidenti özümüzə fəxri sədr, partiyanın fəxri sədri eləmişik. 143 min üzvümüz var. Və o birisilər kimi yalandan 3 nəfər yox. Bizdə 143 min vəsiqəsi alan partiyanın üzvləri var. Bəli, vəsiqə ilə bizim partiyanın üzvləri var. Yaxşı, biz bunun qorunmasını öz özümüzə götürürüksə ideoloji baxımdan, bütün bu baxımlardan hər halda bir çox ciddi işlər görəcəyik. Və hakimiyyət daxilindəki olan radikal qüvvələrə bu gün tez eləyin küçələrə çıxın. Vaşinqtondan ermənilərlə qohum olanı aparıb orada təlimatlandırıb tez eləyin küçələrə çıxın. Prezidentin başını qatın, ölkədə qarışıqlıq yaransın, biz arada yığdıqlarımız milyardları aparaq, xaricdə gizlədək. Məsələnin mahiyyəti bundan ibarətdir. Ona görə də bizim əziz xalqımız, hörmətli mənim xalqım da bunu başa düşməlidir. Məsələn, mən çox təəssüf hiss keçirirəm dünənki bizim qazilərin bu vəziyyətində. Elə növbəti sualım onunla bağlı idi. Ümumiyyətlə, bu məsələyə siz necə münasibət bildirirsiniz? Bu insidentdir, yoxsa belə deyək, cəmiyyət içində bəzi belə fikirlər var ki, bu təxribat xarakterli də ola bilər. Ümumiyyətlə, sizin SOKAR əməkdaşlarının bu öz başınalığına münasibətiniz? Açıq mən deyim, bu ürək ağrısı verdi bizə. Biz dünanına baxdıq, xarici telekanallar da bunu yaydı. Məsələn, CNN telekanalı bunu göstərdi, BBC göstərdi, digərləri göstərdi. Bu bizim üçün utanç gətirən bir haldır. Dəfələrlə mən demişəm, ölkədə bir balanca sabitlik yaranan kimi hakimiyyətin daxilində müəyyən qüvvələr qarşı saxmağa başladılar. Bundan öncə deputat yadınızdadır. İqbal Məmmədov. Gördünüz nə hadisələr çıxardı. Və qayıdıq da deyir ki, mən 6 milyon verdim, qutardım. Böyük cəzadır, böyük nöqsandır. Bunun işçiləri, vergilər naziri işçilərin döyür, özə cəzasızlar. İndi niyə bu çıxmır, niyə istifa vermir? Bu baş qaxınca, bundan sonra Azərbaycan dövlətinə, dövlət başçısına nə qədər minuslar gəlir? Xalq bunu danışır. Ölü yerində, diri yerində nə danışırlar? Bu, təbii, bunlar ölü yerinə, diri yerlərinə getmirlər, özlərinin layiq olub, müəyyən yerlərə gedirlər. Amma biz siz bugün xalqın arasına çıxın, görün, xalq nələr danışır. Yaxşı, bu belə qalanda, bu cür belə də cəzasız qalanda, bugün gəlib belə olmalıdır. Yaxşı, nə olubdu bizim qaziləri bugün o günə salırlar? Armaturlarla döyürlər, öldürürlər, qıçalarını qırırlar. Bunlar ermənilərə qarşı mübarizə aparıbdır. Ermənilərlə vuruşublar. Axı, burada nə təxribat olar? Orada bir ev tikirsə, onun böyründə 20 dənə, 30 dənə villa var. Milyonlarla dəyər olan villalar. Qoy yazıqda 7000 bir, 4-ün 4-də bir də geri otursun. Yaxşı, tikə bilmirsə, hörmətli Rövnəq müəllim, sənin Allah şükür, Azərbaycan dövlətindən oğradığı milyardlar var. Xalq xaricdə yığırsan, oğlum 2 milyonluq yarımlıq saat taxır, 2 milyon yarıma görə nitrinə qazını sadə, şey, torpa, tikinti yeri vardır. Və yaxud da ki, sənin buzovnadakı SOKAR-ın, qarajının müdürü, Nazim müəllimin buzovnada tikdirdiyi villaları siz gedin, xahiş edirəm, kanal 13 keçsin, çəksin, gətsin, göstərsin. Əgər Hafiz Hacıyev yalan deyirsə, məhkəmə qarşısına durmağa hazır. Yaxşı, siz bunları görə-görə, bu qədər cinayətin içində ola-ola, bu qədər nöqsanlara yol verə-verə, xalqın sərvətlərini talan eləyə, siz Qarabağda vuruşan bizim qeyrətli oğlanlarımızı niyə armaturla döydürürsünüz? Niyə döydürürsünüz? Bax, çıxırsınız, açıqlama verirsiniz, utanmırsınız, deyirsiniz ki, bu təxribatdır. Özünüz də maliyyələşdirdiyiniz, seçdirdiyiniz bəzi deputatları örgədirsinizsə, bu təxribatdır. Həmin deputatlar sənin kurasiyandadır. Ad çəkmək istəmirəm. Həmin deputatı biri mənə deyir ki, ölü yerində, bəs İlham Əliyevdən sonra sənin başın kəsəcək. Rövnəq Abdullayevin kurasiyasında olan deputatdır. Bucu, mən bunu demişəm, yuxarı prezident administrasiyasına çatdırmışam ki, budur, bax sizin seçdiyiniz, təyin etdiyiniz deputatların əxlaqı budur. Yaxşı, Rövnəq Abdullayev bu cəmaatı niyə qırdır, tökdürür? Kimə minus gəlir? Kimə nə yoxsan gəlir? Birinci şəxs. Birinci şəxs və Mehriban xanım qazilərdən ötəri nə qədər böyük yardımlar edir? Nə qədər böyük köməkliyə edir? Cənab prezident onlar üçün nə qədər böyük işlər görür? Gördü işlərin üstündən bir xətt çəkirlər. Bir xətt çəkirlər çürür şəkildə ki, əşi, prezident bu qədər sizə yardım edib, bu qədər kömək edib, sizi bu qədər çox istəyir. Mehriban xanım sizə bu qədər qucaq açıbdır, ana kimi onlara xidmət edir. Amma Rövnəq müəllim görür ki, müəyyən nöqsanların üstü açılır. 10 milyard SOKAR-ın borcu var. 2020-ci ildə bunun qaytarılmaq zamanı çatıb. Azərbaycan dövlətinin büdcəsində bu qədər pul yoxdur. Bizə yolu qalır. Xaricdə bunun tikdirdiyi villalar, xaricdə aldığı zavodlar, onların oğlunun o kolleksiyası 2 milyon yarımlıq saat kolleksiyaları satıb dövlətin pulu qaytarılmalıdır. Bunu görən nə eləməlidir? Ölkədə qarışıq salmalıdırlar. Ölkədə bəyək dedim, o özünü bugün ana dədə adlandıran qüvvələr salmalıdır ortaya, məcbur edirlər. Sizi inandırım, orada bizim, məsələn, həmin qüvvələrin içində bizim insanlar var. Onları məcbur edirlər ki, siz niyə küsələrə çıxmışsınız? Pul verirlər, çıxın küsələrə, cəmaata pul paylayın, çıxın küsələrə. Bunların hamısı yoxlama predimetidir.
yoxlansın. Bəlkə yalan deyirik, bəlkə şər atırıq. Yəni biz bir ölkə prezidentimizi qorumaqdan ötəri bütün variantlara, məsələn, bunlar həlbət böyük kitlərdir. Dünənləri mənim açıqlamamdan sonra mənim üzərimə baxıram ki, mənim izlənməm izləyirlər məni. Gəlirlər bizim partiyanın qabağında dururlar, boynu yoğun uşaqlardır. Sokarın o şey bura. Mən Rövnək müəllim, sənə uşaq müşaq deyil, mədə qazi-mazi deyil. Mağazılığı yığışdır, 20-ci əsr dəyənmirsən sən. Sənin 2005-də seçkilərdə məni çağırdın, xahiş elədin ki, mənə kömək elə. Həmən Hafiz Hacıyevdir. Ağıllı olmaq lazımdır. Get prezidentin əyağının altına yıxıl, onun əyağını yala ki, sən mənə çörək veribsən. Sənin dostlarını da tanıyıram, sənin müdafiə edənləri də tanıyıram. Sənin müdafiə edənlər mənim də dostlarımdır. Amma olmaz belə. Sən birinci şəxsi qorumalıyıq biz. Birinci şəxsin nüfuzunun yuxarı qaldırılmasını da çalışmalıyıq biz. Biz müxalifət də olsaq, bu birinci şəxsi Azərbaycan dövlətinin atributudur. Ermənilər də birinci şəxsin üzərinə hücum eləsinlər, daxildəki ermənilər də. Biz buna yol verə bilmərik. Bu mümkün olan söhbətdir. Bayaq dedim, bu Salih Məmmədov, hansı ki, Sox zavodunun, evet. Sox sağ olsun bizim o Bilyam Hacıyev, onu oradan qovubdur. O biz prinsipallıq eləyibdir, bir cəsarət göstəribdir. Ona görə ki, o biraz prezidentini çox istəyir, o da mənim kimi bir fanatikin biridir. Rəhmətli vaxtilə Heydər Əliyevdən ötəri əxyalan gedib gələrdən Axsona. Bu biz nəsil beləyik. Amma biz imkan verəmərik ki, mənim qardaşım İlham Əliyevə qarşı bu qədər əxlaqsız, bu hakimiyyətin daxilindəkilər əxlaqsız hərəkətlər eləsin. Bunların pulu var, qazini də öldürə bilərlər. Küsədə jurnalisti öldürə bilərlər. İndi bir gün o jurnalistlərin telefonlarını orada əllərindən alıblar. İndi çağırırlar, hərəsində deyirlər, 2000 manatlıq, sizə gəlin telefon alaq. Özləri raportör azın vasitəsindən. Nə vasitəçilikdir? Birinə deyirlər, sən pul verək, dillənmə. Birinə deyirlər, falan şey. Bilsən, mənim bunları deməkdən məqsədim nədir? Bilsən, Azərbaycan xalqını bu dərəcədə ələ salmaq olmaz. Xaricdən böyük baskı var. Qərbdən, Avropadan. Qonşu dövlətlərdən, Azərbaycana böyük bir baskı var. Yaxşı, ölkə prezidenti bunlarla məşğul olsun, yoxsa ki, bunun yanındakı bu oğurlarla mı məşğul olsun? Bu günlərdə mən bir müsahibəm oldu. Bu kənd təsərrüfatı nazirliyində haqqında bir ciddi məsələlər. Mən bilirsə ki, orada həyatımın çox hissəsini orada keçirmişəm. Kənd təsərrüfatı mütəxəssisiyəm, özüm də biologiyəndən namizədiyəm. Siz təsəvvür edin, orada mən bu Məlahət xanımın başçı qızını aparıb qoyublar orada böyük bir sektora, böyük bir MMC-yə rəhbər. Yaxşı, bu adam yaxşı dezodorant tanıyır, yaxşı pudra tanıyır, yaxşı adekalon fransız, bunları çox alıbdır. Qudu kesin onunla məşğul olsun. İndi Məlahət xanım axşamatana götürürlər, mənə ismarış göndərirlər ki, o telekanala adam göndərirlər ki, həmin Hafiz Hacıyevin dediyiniz qalsın. Hafiz Hacıyevin o dediyi 150-200 min baxış olubdur. Onu oradan çıxartdım. Mən niyəm onu deyirəm? Ay, hörmətli Məlahət xanım, ay, mənim yerim, bir rayonlanıq. Sənin bacın qızını ora qoymaqla Azərbaycan xalqının, kətçinin və yaxud da ki, Bakıda yaşayan o 250 manat, deyirsiniz, çox pul veririk. O yazıq, o belə deyək, kasıbın, o pensioner gedib kartoşkanı, soğanı 2 manata alır. Bugün manat 74 qəpikdir. Mən bugün bura gələndə marketlərin birinə girdim, dedim, baxın, efirə çıxıram, birdən yalan deyə bilərəm. Bugün pomidorun kilosu 1 manat 74 qəpikdir. Mən bunu deyirəm. Sənin oraya qoydurduğun bu bacın qızı bunu başa çıxmır axı. İndi yaxşı, nazirimizin başa çıxmır heç bir şeydən, bu heç bildik. Yaxşı, indi xarici dil bilmək hələ o demək deyil. Xarici dil bilən bizdən çoxlardır, çoxları var. Bu heç, sən indi bunu müdafiə edənlər də indi bizi bugün qınayır ki, sən ya onun adını çək. O da mənim yerimdir. Qardaş, yerdən söhbət getmir. Dövlətdən söhbət gedir. Onların elementar bir hərəkəti dövlət başçısı. Deyirlər ki, pomidor bahalandı, dövlət başçısı hara baxır? Ya sən bunu izah eləyəndə ki, dövlət başçısı yazını eləsin ki, kənd təsərrüfatı naziri keçiklə quzul tanımır. Və yaxud da ki, Məlahət xanımın bacısı qızı orada ancaq yaxşı duxiləri qəbul etməyi bacarır. Bu kənd təsərrüfatını bacarmır. Hə, nə var işlə Məlahət xanım, mənə ismarış göndərsin. Hə, mən öldürdüm burası işlərə. Mən zor duyam. Silqovun başını kəsən nə yəmiş. Sən nə var işlə, sən kəndini mən tanımıram. Ona görə özünüzü yığışdırırsınız, bu prezidentə bu qədər xəyanət edirsiniz. Sənin çıxan deputatın da belədir, sənin hakimiyyətdə olanların da belədir. Bu günlərdə məşhur bir ailənin qardaşı nələr danışdı? Amma hökumətdən millətlərlə pul alıblar. Hamınız eləsiniz, hamınız Mamet gözləyirsiniz. Məsələn, siz təsəvvür edin, görün kənd təsərrüfatı nazirində kimlər cəmləşibdir. Eldar Mahmudov. Eldar Mahmudovun bugün bilirsiniz ki, Azərbaycan dövlətinin başçısının əleyhinə nələr məsələlər, məlumatlar gedir. Londonda paket verəndə gələk şəkilini çəkdirək, verdirək. İndi kimlərdir orada? Eldar Mahmudovun ən yaxın adamları. Ən yaxın adamları. Kimdir? Adəm İsmailov. Yaxşı, bunu niyə qoyursunuz? Yaxşı danos göndərsin onlara, pul göndər. Sizi inandırın, paska ilə pullar gedir Avropadan, Azərbaycan dövlətinin başçısına söyən insanlara. Onun dəbdəbəli həyatı barədə mediada da şəkilləri hətta dərc olunmuşdu, həmin Adəm İsmailov. Bəli, bəli.
Bu adamın kənd təsərrüfatı nazirində nə işi var? Bu adam deməli Green Park'da sədridir. Kənd təsərrüfatı nazir Green ay hörmətli nazir, bir başını ayır. O qızların əhatəsindən ayır. Ayır o az adam bir adamın duxun eləyər, kisin eləyər də sən 20-sini aparıb ev almaqla deyil. Dədən də mənə simarış göndərir. Lazım deyil. Nə qədər mən demişəm, canımda can var, mən qardaşım İlham Əliyevi müdafiə edəcəm. Mənə söylürlər, təhqir edirlər. Eybi yoxdur. Eybi yoxdur. Mən qardaşımı tək qoymayacağam. Bunların da bir məqsədi var ki, mən qardaşımı təfrixəm. Mən necə dözə bilərəm ki, qardaşımı tənqid edənin oğlu böyük bir nazirlikdə idarə rəis, şöbə müdürüdür. Mən necə qəbul edə bilərəm ki, prezidentin xaricdən ailəsinin özünün ünvanına dosya verən, orada Londonda maliyyələşdirən böyür-böyürədirlər. Bilirsiniz də kimləri deyirəm. Böyür-böyürədirlər. Onu maliyyələşdirən adamın sağ əli olmuş Adəm İsmailov bu gün Kənd Təsərrüfatı Nazirliyində yenə müəyyən işlərlə məşğuldur. İl yarım bu studiyada yadınıza gəlirsə, keçmiş mandatdan imtina eləyən deputatın adı nədir? Adını çəkmək istəmirəm. Rafael Cəbrayov. Nə dedim mən burada? Mənə nə qədər baskı oldu? İl yarım bundan qabaq, bax bu studiyada. Dedim ki, bu adam maşindir. Bir qadın aldatmışdı o vaxt, o qadın mənim qəbuluma gəlmişdi. Qardaşlarım, mən yalan danışmıram. Mənim bir gündə, bax, bugün, bax, sizə bir ərzə göstərim də. Bugün deməli, Todana kəndindən 20 nəfər adam durub gəliblər mənim yanıma. Ki, Hafiz müəllim, biz yazıb tökürük Todanada, bilirsiniz ki, ermənilərin o gecənə qalan kətdir də. Orada nə qaz var, hörmətli Rövnək müəllim, aparıb ermənilərə qaz verməyi Todanadakılara verir. Zəhmət çək, todanaşılara verir, mənlərə qaz vermək lazım deyil. Nə məktəb var, nə digər sahələrdə bir dənə kam, bax, ay camhat, xaiş deyiləm, göstərin, görün, neçə nəfər imza, şər demirəm ki, böyütən demirəm ki, imzalarla hamısı gəlib tökülüb süzlər, bu todana kəndindən camhat gəlir. Deyir, getmişik, heç kim bizi qəbul eləmir, heç bir nazirik bizi qəbul eləmir, gəlmişik, ələt qalıb sənə. Mən yazıq da nə qədər bu camhatın, yax, bax, buyurun, todana kəndində niyə yoxdur qaz, niyə yoxdur işıq? Niyə yoxdur başqa kommunikasiya xətləri? Ölkədə narazılıq yaradan faktlardır. Mən narazılıq da yaradan bunlardır. Axı ölkə prezidenti onun xanımı neçə dənə məktəb basıbdır? Nə qədər işlər görübdür? Niyə bunlara əməl eləmişsiniz? Və yaxud da götürün, baxın, görün, mən real faktlarla danışıram. İnanırsınız ki, bir gündə mənim heç olmasa minimum 60-70 nəfər adam qəbul edirəm. Vaxtım o qədər də görürsün nə vəziyyətdəyəm. Vaxtım, axı, mən bütün hər şey gəlib bizə danışırlar. Baxın, ay qardaşlarım, ay millət. Axı, niyə baxmışsınız? Ay hörmətli nazirlər. Ay hörmətli nazirlər. Əl çəkin, arxa otaqlarda az istirahat edin, az o duxiləri iləyin. Zəhmət çəkin, canınız çıxsın. Ölkə prezidenti deyir ki, siz xalqın xidmətçisi olmalısınız. Niyə qulaq asmışsınız? Niyə qulaq asmışsınız? Ölkə prezidenti deyir ki, ictimaiyyət mənə kömək olsun. Biz də kömək edirik. İkinci mən onun qardaşıyam, onu mən imkan verəm mələm ki, geçsin sizlərin pulları, milyardlarla pulu onun devrilməsinə xərcləmsin. Nə istəyir? Gəlin çıxın da, gəlin çıxın mənim döşümə. Bax, bu tutuya dəvət edirəm. Kim istəyir gəlsin bura? Başnazirindən tutmuş, mavinlərindən tutmuş, hörmətli Məlahat xanımdan tutmuş, hörmətli Milli Məclisin sədrindən tutmuş, o Moskvada Priton saxlayandan tutmuş, Oqtay Əsədov. Sən niyə bir dəfə Milli Məclisdə bu İlham Əliyevə qarşı olan kampaniyanı müzakirə eləmişsən. Nə marağın var? Niyə eləmirlər? Milli Məclisin vəzifəsinin adı nədir? Nə qarır? Ora, elə bil 30-10 dənə şöbədir. Kimin evladları var? Əlavə, hər şöbədə 10 nəfər artırır. Müqavilə yolu ilə gözəl qızları yığırlar ora. Orada gecələr eşirətlə məşğullar. Bəs siz busuz, axı bunu millət görür. Bu millət görəndə hamı deyir ki, prezident ora baxır. Və qədər prezident yazıq xarici səfirləri, xarici dövlətlərin başçısından, telefonlarla, onların qəbul edilməsi, Qarabağ məsələsinin danışığından yazığın başı açılmır. Bəs sizdə nə dönətərsiniz? Onda siz kimə lazımsınız? Bu hökumət kimə lazımdır? Bu deputatlar kimə lazımdır? Kimə lazımdır? Hafiz bəy, deputatlardan danışdıq. Elə bugünlərin ən məşhur deputatlarından biri Rafael Cəbrayılov məsələsini toxunar. O, belə deyək, ən asan yolu seçdi, istefa vermə yolunu. Ümumiyyətlə, bu məsələyə sizin münasibətiniz və belə sualım belə olacaq ki, bugünlərdə Hüseyin Abdullayeva da hökum oxundu. Nəyə görə vaxtında Hüseyin Abdullayeva məsələsinə anında reaksiya verən Milli Məclisin İntizam Komissiyası Rafael Cəbrayılovun könüllü olaraq istefa verməsini gözləyir? Bilirsiniz nə fərqdir? Axı ondan 3 milyon alıb onu oraya deputat təyin edən adam var, onun dalında duran oydu. Bir o deyil, ondan başqaları da var. Yaxşı. Bu Rəfail Cəbrayılov bu gün imtina, sağ olsun, Siyavuş müəllimi mən minnətdarım, prinsipallığı o göstərdi. Prinsipallıq göstərdi, bu məsələni qabartdı. Belə, sən prezidenti istəyən insanlar bu cür olmalıdır. Qorxmaq lazımdır ki, o rəhmətli Heydər Əliyev deyir, bir mövqeyini qoyur, bir mövqeyinizi bildirin də.
Və indi bunu qoyaq ona keçək, ona da gəlirəm. Siz təsəvvür edin, indi bu kanal dünyada yayılan bir kanaldır. Görün, bugün bir dənə məmur prezidentin müdafiəsinə qalxırmı? Həmən məmurların evlatları xaricdədir. O xaricdə olan evlatları 50 nəfər yığılıb gedib prezidentin ünvanına böhtan deyiləndə o telekanalın qapısını deyək, bağlamırlar, mismarlamırlar. Ha? Olmaz mı? Olar. Və niyə eləmirlər? Deməli, bunların məqsədi nədir? Deməli, bu pul yaxşıdır. Dövlətin pulunu oğramaq yaxşıdır. O prezidentin hesabına milyardlar yığmaq asaddır. Düzdür, indi mənim qardaşım çox ciddi addımlar atmalıdır. Bunların əlində oyucunda olan pullar hamısı qaytarılmalıdır. Bir büdcə yaradılmalıdır. Xalqın orada müharibə veteranlarına, şəhid ailələrinə, pensionerlərə, qazilərə, kateqoriyada olan insanlara. Məsələn, elə məmur başçısı 30-40 milyardı var. Qaytarılsın, gətirilsin, fond yaradılsın. Bunu hardan alıbdır? 1700 uşaq pulu məsələsi. Uşaq pulu məsələsi. 1700 manat. Yaxşı, 2000 manat alır da nazir. 2000 manatla bu nazirin 20 dənə villası hardandır? Və ya dediyiniz deputatın, adı o məxluqun çəkmək istəmirəm. Ona görə ki, o mənim ünvanıma deyirdi ki, abi Sadiyev mənə böyük tan atır, yığmışdı gözünü oxşardı bir neçə jurnalistlər indi bir gündə onlarla şəkil çəkdirir ki, mən tanmır. Sən deyirsən ki, 200 dənə evim varsa tanmıram. Yox, elə borçlu olduğum adama 2 dənə ev verdi. 3 otaqlı ev verdi, denən ki, bu da 200 min manat edir, 300 min manat edir. Qardaşı gedib Türkiyədə görün nələr bir dənə Türkiyənin bir tərəfinə götürüb nə bilim hotellər tikirlər, evlər tikirlər. Bunların hamısı bu millət görür, bunlar baş qaxıncıdır. Bu baş qaxıncı olan yerdə bu dövlətdən kim razı qalar? O bunlar da bu keçir bu belə deyək də xaricdə ermənilərdən maliyyələşən, Azərbaycan daxilindəki olan hakimiyyətdə ermənilərlə qohumluq olan insanlardan maliyyələşən adamlarla başlayırlar ölkə prezidentinin ünvanında nələr deyirlər. Siz təsəvvür edin, ay mənim əziz xalqım, bir ailəndə nə olar Allahınız olsun, peyğəmbəriniz olsun. Bir baxın görün, bu xaricdən, daxildən, ölkənin prezidentindən başqa, onun xanımından başqa, üçüncü bir adam tənqid olunurmu? Niyə olunmur baş nazir? Niyə olunmur? Niyə olunmur Ali Sovetin Milli Məclisin sədri? Bəyəm az mı nöqsanları çıxdı xaricdə, Rusiyada, Rusiya məktubatı yazdı ki, arvadı orada priton saxlayır. Və yaxud da digər nazirlərdir, digər nazirlərin evlatları. 2 milyon yarımlıq qolunda saat gəzdirərin. Niyə deyirsə ki, prezident bunu prezident görmür? Görür prezident. Cəzasını alacaqdır. Həmin adam cəzasını alacaq. Narahat olmuyor. Prezident özü çox gözəl bilir. Mənim əziz qardaşım hər şeyi zamanında həll edəcəkdir. Mənə də deyirlər ki, bu məmurların ünvanına danışmır. Nətər danışmır? Bu məmurlar aparıb prezidenti haqqında əxlaqsız söz danışanları maliyyələşdirirlər. Mən necə danışmayım? İndi adlarını çəkmək istəmirəm. Necə danışmayım? O niyə danışmayım? Ona görə də bu məsələlərdə o deputat deyirsiniz, o deputatın bir mandatdan imtina etməsi azdır. O cinayət məsuliyyətinə cəlb edilməlidir. Bunun haqqında respublika prokuroru cinayətçi qaldırılmalıdır. Görək bu nədir? İkinci İqbal Məmmədovun haqqında cinayətçi qaldırılmalıdır. Hörmətli Zakir müəllim, deyir 6 milyon vermişəm. Örgən görə bu 6 milyonu kimə veribdi? Kimə verib? Deyir 6 milyon verdim, canımı qurtardım. Sən nətər ölkədə gedib vergilər nazirinin işçilərini döydürürsən orada, 100 manatdan artıq da vergi ödəmirsən. Sən hara baxırsan? Yəni, mənim apardığım mübarizə budur. Bunu sən birləşirsən Bakıda küçə müxalifətindən, onlara pul verirsiniz ki, bugün tez eləyin. Ayın 8-də Bakının mərkəzində bir qarışıqlıq salın, prezidentin başı qarışsın, siz özünüzün o, belə deyək, tula payı verdiyiniz o əl müxalifətini də deyəsiniz ki, cənab prezident, cəza vergiləyik, onu həll eləyək. Axı, özünüz qışdırıb sarırsınız ortaya. Özləri salırlar. Özləri salırlar, qaydırlar, deyirlər, bəs mən buna necə göz yumum? Bunun müxalifəti bir nəfərin üzərinə cumub. Oğul bəyək dedim, böyük nazirlikdə bir dənə şöbə müdür işləyir, prezidenti sürür. Onu çağırıb demirlər, şəhəb ola, sənin dədən hara hürür, hara hürür. Hı? Niyə hürür? Mən işte, həmin adamı dəvət eləyəcəm, sizin bu studiyada yazsın canlı yayma. Və yaxud da ki, Sevinç Telman qızının bu sabah konudakı canlı yayma. Gəlsin, mən subut eləyim ki, sən müxalifət dövsən. Sən yalancı bir nəfərə qarşı müxalifətsiniz hamınız, bir dənə prezidentə qarşı. Bu cür əxlaqsızlığa mən imkan verməyəcəm. Müsahibələrinizin birinə toxunun və son olaraq buna da istəyərdim ki, qısa da olsa bir fikir bildirərsiniz. Ayaz Mütəllibov barədə danışmışsınız son müsahibələrinizin birində və bildirmiş ki, Ayaz Mütəllibov Qarabağ məsələsini həll eləyəcəkdir, cəhbə ona imkan vermədi. Və orada bir nüansa toxunmuşsunuz ki, orada bir səfir vertolyota ziyalılarımızı yığdı və apardı, qəzaya uğratdı. Məlumdur ki, tez-tez itham olunanlardan biri Tamirlan Qarayevdir bu səfir. Siz onu nəzərdə tutub demişsiniz bu sözü? Hər halda mən demişəm, o sürgündür. Bugün Azərbaycana da həsrət qalıbdır. Ayaz Yazoviç, Mütəllibov, Azərbaycanda Dağlıq Qarabağ məsələsinin həll edilməsinə çox böyük uğurlar əldə edirdi. Və imkan vermədi bizim cəbhədə olan bəzi bugün Ariflər, Hacıyevlər nəzərdə tutan, bəzi Sələr, Əlilər ki, Dağlıq Qarabağ məsələsi həll olunsun. Onca gün vaxt lazımdır ki, o məsələ həll olunsun. Mən bunları deyirəm.
Mənim həqiqəti deyirəm. Ayaz Mütəllibov bu nə vəzifədədir, nə bir şey. Ona o cür münasibət bəsləyən mənim qardaşıma da səhər bu cür münasibət bəsləyir. Yadınızda siz o vaxtı cavan olun. Rəhmətli Heydər Əliyev Politburoda çıxandan sonra, Politburoda işləyəndə onun ünvanına meşğullarla telegrama vurduranların hamısı gün hakimiyyətdədir. Oğlanları, evlatları. Mən rəhmətliyin yanında Moskvada Andropovun evinlə alt üst olurdu. Bu Politburodan çıxmışdı. İskra qəzetinin arxa tərəfində. Mən rəhmətliyin yanına getdim. Mənə danışdı ki, abiz, bəs görün, mən çörək verdiyim adamların hamısı mənim ünvanıma telegramalar vurdu, ondan sonra nələr danışdılar və bugün bir cəci mənə anmır. Həmin insanlardır. Hələ mənim qardaşım yenicə prezident olanda, təzə birinci ilində, gördünüz, ensiklopediya hələ mənim rəhmətli Heydər Əliyevin adını sandırır. Orada onları qovdu. Mən də qardaşıma deyirəm ki, biz ailə malikiyik. Sabah bunlar bizim dalımızca, hələ indi görsən, hamısı pusatsa sənə qarşı belə deyək, pozuculuqla məşğullar. Bir cəci sənin müdafiə elmir əmir. Bir dənə deputat sənin haqqında danışmır. Hələ sən seçdiyin deyin deputatlar, Sadiyevə deyirlər ki, sənin qardaşın sabah çıxandan sonra səni öldürəcəklər. Niyə deyir bu deputat mənə bunu? Mən demişəm prezident hanım. Çağırsınlar, izahatlasın. Niyə deyir? Niyə mənim məmurlar deyirlər ki, sən prezidenti niyə bu qədər müdafiə edirsən? Mən o canımla, qanımla, həyatımla onu müdafiə edəcəm. Mən ölənə qədər onu müdafiə edəcəm və sizi kimi naşükürləri, vicdanını pula satanları, çörəyi dizinizin üstündə olanlara qarşı ömür boyu mübarizə aparacaq. Siz məni ölümlə hədələyirsiniz. Hələ mənim qardaşım ölkədə prezident, hər halda o məni qorumağı bacarır, mən də onu qorumağı bacarır. Mən sizin eyiblərinizi açıb üzünüzə deyəcəm. Sizin o əl altdan, saman altdan su yerdirsə, onları hamısını açıb xalqa sübut eləyəcəm ki, ay xalq, prezident sizdən ötəri həyatını, canını qorxdu ailəsi. Bax, bu qədər inkişaf var, nöqsanlar da var, rüşvət var, korrupsiya var. Bunu elənlər kimdir? Məmurlar. Hüquq mühafizə orqanlarında nöqsanlar. Ali məhkəmənin sədri getdi, bir dənə belə deyək, məhkəməni böldü ki, bu məhkəmə islahatları demək deyil ki. Ona görə millət bundan narazıdır. Millət prezidenti bugün çox sevir. Mən bugün gördüm, mən sizi inandırım. Bugün bizim siyasi şuranın üzvləri rayonlardan gəlmişlər. Ən uzuqar rayonlardan gəlmişlər bugün. Bugün Lerikdən gələn oturub deyir ki, biz prezidentimizdən ötəri həyatımızı qoymağa hazırıq. Bugün İmişlidən gələn deyir ki, mən prezidentdən ötəri həyatımı qoymağa hazıram. Baxmayaraq biz müxalifətik. Baxmayaraq ki, məmurlar bizi incidir. Amma məmurlar deyir, bizi diz çökdürür. Bayaq dedim, bu qədər todandan gələnlər, ay mənim hörmətli nazir dostlarım, qardaşlarımız, deyirsiniz, Sabir Sadiyev tənqid edir. Mən sizə dost deyirəm. Siz də nə cür düşünürsünüz? Niyə cavab vermişsiniz? Nə işləyirsiniz axı axşam atan arxa otaqlarda? Bəsdirim. Bəs siz prerifdən sonra çıxır hotellərdə, axşam atan başqa işlərlə məşğul. Şakirini çəkdirmişəm mən. Təzə qoyulan nazirlərdən biridir. Günortdan sonra sən niyə otellərdə nə gəzirsən? Niyə sən bu övlətin əleyhinə yayılan məlumatların qarşısını almırsınız? Nə ilə məşğulsunuz? Bəsdirin bu eşrətlə yaşadığınız adamın bir evi olar, iki var. Mən təhlif edirəm, sizlə bara var. Gəlin Azərbaycanda, Bakıda, Azərbaycanda yeni tərzə keçirək. Görək, bu küçələrdə tikilən villalar kimlərindir? Bu evlər kimlərindir? Bu 008 ilə olan maşınların yiyəsi kimdir? Bax, ay Rövnək müəllim, xətrinə dəyməsin. 008 ilə olan sənin qarajının müdürü, Nazim müəllimin bu maşınları 30-dır, 40-dır hardan alır? 008-lərdə, Çın şəhərdə gördünüz birinci sokarın qarajının müdürüdür. Əzizim, bu cür olmaz axı. Bu cür biabırçılıq olmaz. Bunun hamısı gəlir, ölü yerində, diri yerində prezident deyir, bunların öhdəsindən gəlir. Prezident nətər gələn biz? Prezident Ziya Məmmədov ki, bir xişniki dana boyun elədi, tulladı. Ondan Milli Təhlükəsizlik Nazirinin dizinin altında aldı, tulladı getdi. Kənd Səfaf Nazirini tulladı. Səlim Müslümovu cinayəti işdə tulladı. Hamısını, indikiləri böyür-böyür, sabah hamısını görəşdirdi, başla oynasacaq. Siz niyə qarışdırırsınız o kəni? Siz niyə Kərimov Əliyə çağırıb pul verirsiniz, tez elə şəhərin mərkəzində mitinglərə başlayın? Nədir marağınız? Siz niyə şeydə Amerikada, Vaşinqtonda bizim səfirimiz haradadır? Orada bir ermənilərin qaynatası var, oturub orada axşam atana Sevinç Osman qızının televiziyasında ağzı köpülənə-köpülənə Azərbaycan dövlətinin əleyhinə danışır. Nihayət səfir harada ölüb orada? Əkkəşvədə rəsi harada ölübdür? Fransada harada ölüblər bu səfirlər? Hamısı bizneslə məşğuldur. Mən də bunu deyirəm. Ayrı bir söz demirəm ki sizlərə. Sizlərə deyirəm ki, kişiliyiniz olsun, qeyrətiniz olsun, namusunuz olsun. Prezidenti qorumaq lazımdır. Mən bunu deyirəm. Ayrı sizin də ayrı sözünüz var, kişiliyin satıb yalan çıxır mənim qabımı. Yoxsa palıb onu bunu döydürməklə iş yetmir ki, məni döydürənməzsiniz. Mən hələ ölənə qədər sizinlə mübarizə aparacam, nə qədər ki mənim qardaşıma sadiq olmuşsunuz. Sadiq olanda mən gəlib sizdən üzr istəyəcəm. Sağ olun. Təşəkkür edirəm Hafiz bəy. Çox sağ olun vaxt ayırdınız bizə. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı 4 dəfə prezidentliyə namizəd Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev idi. Sağ olun, salamat qalın.